adı Elnur adına mayordu, polis mayordu ve içeride 3-4 sercanttı. Hayat yolu ulaşımları merkez ederken sahil metrosunun girişinde. Danışın beni. Bəli. Danışın. Deməli hayat yoldaşına gedərkən hani saat 19:00 aralarında 01.01.2024 ildə polis əməkdaşına yaxınlaşdım. Orada bilmirəm girmisiniz yox. Bir qapını bağlayıb bir qapını açmışlar. Mən xahiş edirəm ki, canamıyor. Bu qapının ikisini də açın biz də keçək. Gör ki yox açmıram. Belədir yəni o tərəfdən keç. Dedim oldu. Keç də polis əməkdaşıdır. Keçəndə mənim qolumdan tutub ki sən ağıllısan, mənə ağıl öyrədirsən. Yoldaşım da yanımdaydı, hayat yoldaşım. Dedim ki bəs canamıyor. Ağıl öyrətməndə xahiş edirəm ki hər iki qapını açın, vətəndaşlar normal keçsin. Deyir ki, yox, açmıram. Gel bura görüm sən. Məni tutdu qolumdan apardı içəri. İçəri apardı, içəri girən kimi yoldaşım yanına mənə padnoşka verdi. Bir elə millətimizdə padnoşka verdi, yıxdı beli üstə dedim yerə. Birini içəridə bir polis sergantı məni təpikləyir. Hələ protez ayağımı necə vurublarsa ayağım yeriyə bilmirəm artıq. Mən çəlik vasitəsilə yeriyirəm. Protez ayağımı vurub əziblər. Sol ombama təpi ilə vurub polis sergantı əzib. Sol qolum əzilib, sol sağ barmağım əzilibdi. Mən bununla bağlı bütün adət üzrə bildirmişəm. Mənə deyirlər ki, yalandan iş günü deyil, nə bilim, fırladırlar belə. İndi bu günlərimdə bir polis polkovniyi tərəfdən mənə xahişə gəlib şikayət eləməyim. Dedim, xeyr, qanun var, qayda var. Həmin polis əməkdaşı məni təhqir eləyib, yoldaşıma küçüyün balası, mənə şərəfsizin oğraş. Hələ ona bildirim ki, reis, mən qaziyəm. Mənim ayağım protezdir. Onu göstərəndən sonra mənə qulağımın dibinə təzədən bir dənə şillə. Necə qoyubsa mənim sol qulağım üçün zərzəri eşitmirdi. Qulağımın dibinə necə qoyubsa hər zəngin içi getmir. Mən sizdən xahiş edirəm. Baxdım, azad sözsüz də. İndi mən sizdən xahiş edirəm. Bir qaziyəm, bir ayağımı itirmişəm, bir qulağımı, bir gözümü itirmişəm. Özüm Nağıyev Vaqif Şamiloğlu. Ağdam rayonu Zəngəzur kəndində qeydiyyatdayam. Hal-hazırda Bakı şəhəri Xəzər rayonu Türkən qəsəbəsində yaşayıram. Mən xahiş edirəm ki, bu ictimailəşsin, ictimaiyyətə bildirilsin. Mən deyirəm ki, bəs bunu ictimailəşdirəcəm. Mənə deyə xahiş edirəm, eləmə də, bu nazirliyin adına ləkədir. Dedim, xeyr, qoy bir tanısınlar həmin polis mayarı Elnuru da, Elnura bir dənə adı bilirəm ki, mayarın adı Elnurdur, polis mayarıdır. İçəri dayanan, yollaşıma çöldə qapının ağzına deyən, tüyün balası deyən seyircan da dedim, cəzalansın. Həmin məni sütləyən, o tərə təpiyin, ombama, sağ ombama təpiyinə vuran polis seyircantı da protez ayağımı məni əgər belə görüntülü efirə qoşa bilsəz, nə cəza olar? Mənim ayağımı... Buyurun, göstərin zəhmət olması. Göstərə bilərsiniz, buyurun. Bəli. Bax, mən bir ayağım trakezdir. Bəli. Özünüzü göstərin, tamam. Aha. Bəli. Bəli, yox, hər şey aydın oldu. Siz harda vuruşmusunuz? Bəli. Haralarda vuruşmusunuz? Zəngilan Cəbrayılda. Aha. Özüm dövlət tərəfindən həzır tutulmuşam. Aha. Mən ikinci dinlə miniyatürə yata bıraxmışam. Deməli, 01.01.2024 ildə. Aha. Polis sahil, bu sahil metrosunda olub dediniz. Aydın oldu. Hər şey artıq aydın oldu. Təşəkkür edirəm siz. Yəni boyun əymədi, susmadınız. Siz haqqınızı istəyirsiniz. Nəyə görə sizi alçaldılar? Həyat yoldaşınızın yanında. Aha. Hı-hı. Aydındır. Aydındır. Təşəkkür edirəm. Minnətdaram sizə. Bu efirə getdi və bundan sonra bu hissədə kəsiləcək, yayımlanacaqdır. Minnətdaram sizə. Bu yayımdan ne zaman şəxsən görsün.
Aydın, təşəkkür edirəm. Ben burada mən indi Vilayət Eyvazova bilirəm ki, Azərbaycanda ən çox da Daxili İşlər Nazirliyinin vəzifələri bunu izləyir. Vilayət Eyvazova mən buradan ağır söz demirəm. Ağır sözlərin hamısına layiqdir Vilayət Eyvazov. Və Eşad Hacıyev də bunu izləyir, bilirəm ki, izləyir. Onun dostları da deyirlər ki, hər gün sizi izləyir. Və heç bir şey demirəm. Yəni, ağır söz demirəm. Bu qazinin, mən bu qazindən sonra yenə danışacağım. Əgər onun şikayetçi olduğu, o polislər, o qudurmuşlar cəzalandırılmasa, ondan sonra daha ağır sözlər olacaqdır. Nə qədər həyasız adamlarsınız, siz? Mən ümumi deyirəm Azərbaycanda polis sistemini. Nə həyasız adamlar, nə qudurmuş adamlarsınız siz? Bax, bu vətəndaşlar mənə üst tuturlar. Azad Söz kanalına, Tural Sadıqlıya üst tuturlar. Ki bizim haqqımızı denən, danış, göstər. Bu milləti siz pis vəziyyətdə yaşatmasanız, niyə Azad Söz kanalı 641 min abunə olur ki? Hə? Deməli, nifrət eləyirlər də sizə. Bəli, mən həmçinin indiyə nə qədər prezidentliyə namizəd olana qədər xalqın yanında olduğum kimi bundan sonra da hal-hazırda bir prezidentliyə namizəd kimi də xalqın yanındayım. Bundan sonra da elə olacağım. Onsuz da biz kasıbların babasıyıq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.